videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. Ağrını kesmek için hekim məsləhətiyle derman içdi, inanılmaz neticeyle üzləşdi. Bütün dünyanın faydalı hesab etdiyi derman çoxlarının ölümüne səbəb oldu ve bu acı həqiqət 33 ildən sonra üzə çıxdı. Telegraf.com hatırladır ki, 1918-1928-ci illərdə enerji verən və insanı cavanlaşdıran dərmanlar dünyada dəbdə olub. Radicor o dövrdə ən çox istifadə edilən dərmanlardan biri idi. ABŞ-ın New Jersey ştatındakı Bayless Radium Laboratories şirkəti Radicoru bazara çıxararkən enerji içkisi kimi təqdim edib. 20-ci əsrin əvvəllərində radiumun gücü yeni kəşf edildi. Bu maddənin parıltı yaydığı müəyyən edildikdən sonra onun gücü bir çox sahədə tətbiq edilib. Heç kim onun zərərlərindən danışmırdı. Yalnız onun yaydığı enerjiyə diqqət yetirirdi. Marie Curie tərəfindən tapılan maddə qısa müddətdə ABŞ-da istifadə olunmağa başladı. Xüsusilə rəngli hərflərlə yazılmış və gecələr görünən qol saatlarının satışı rekordlar qırıb. Belə olduqda radium tətbiq oluna biləcəyini şübhə altına almadan bir çox sahəyə xidmət etməyə başladı. İş o yerə çatdı ki, 1911-ci ildə İngiltərənin paytaxtı Londonda Caradium Heya Restorer adlı məhsul satışa çıxarıldı. Saçları düzəldən, parlaqlaşdıran, gücləndirən məhsul olduğuna dair reklamlar verilirdi və məhsul getdikcə populyarlaşdı. Cavendish Radium brendi təkcə saça qulluq məhsulları istehsal etməyib. Geniş çeşiddə məhsullara sahib olan şirkət həmçinin radium kimi zəhərli maddə olan diş pastaları, dəriyə qulluq kremləri, ətirlər buraxıb. Təmas və ya inhalyasiya yolu ilə böyük təsir göstərməsə də zəhərin qəbulu və ya qan dövranına yeridilməsi qaçılmaz nəticələrə səbəb ola bilər. Əslində belə də olub. Eben Biers müvəffəqiyyətli bir həvəskar golfçu olmasına baxmayaraq, əsas məşğuliyyəti sənayeçi idi. İdmançı olduğu üçün adi həyat sürənlərdən daha çox bədənini gücləndirmək, formada qalmaq kimi problemləri yaşayırdı. Ancaq faydalı və möcüzəvi olduğuna inanılan radium onun ölümü olacaqdı. Əslində Biers'in ölümü ilə bir pərdə bağlanacaq və dünya onun dərman deyil, zəhər istifadə etdiyini görəcəkdi. 1927-ci ildə idman yarışında yaralanan 47 yaşlı Biers hadisədən sonra ağrılarını dindirmək üçün həkimə müraciət edib. Həkim ona tez sağalmaq və ağrıları effektiv şəkildə aradan qaldırmaq üçün radiatordan istifadə etməyi məsləhət görüb. İlk istifadə etdiyi andan özünü çox yaxşı hiss edən Biers dərmanı uzun illər istifadə etməyə davam edib. Əvvəlcə gündə bir şüşə bu dərmandan istifadə etdiyi halda sonra bu doza günə 3 şüşəyə qədər artıb. Narkotikdən asılı olan Biers 1931-ci ilə qədər bu dərmanı 4 il istifadə edib. Amma sonradan daxili orqanları parçalanan, əsəbləri tam sakitləşən, hətta sümükləri qırılan Biersin xilası üçün həkimlər səfərbər olub. Bir ilə yaxın intensiv müalicə alan bədbəxt adama radiumdan ərimiş öz çənəsi əvəzinə protez çənə taxılıb. Amma onun daxili orqanları ciddi zədələnib. Hətta bədənində dəliklər olan Biers bütün cəhdlərə baxmayaraq 31 mart 1932-ci ildə çoxsaylı orqan çatışmazlığından vəfat edib. Bu hadisədən sonra şirkət bağlandı, lakin dərman bütün dünyada zərərli sayılsa da müxtəlif adlar altında satılmağa davam etdi. Biersin cəsədi də karantin zonasında qurğuşun tabutunda bastırılıb. ABŞ-ın Boston şəhərindəki Massachusetts Texnologiya İnstitutunun nüvə fizikası professoru Robley Evans 33 il sonra cəsədini eskumasiya edərkən Biersin bədənindəki ümumi radium səviyyəsinin təxminən 37 megabukulis olduğunu hesablayıb. Bu, bir insanın dözə biləcəyindən artıq idi. Ölümün səbəbi o dövrün terminologiyası ilə radiasiya zəhərlənməsi adlandırılıb. Lakin bu, kəskin radiasiya sindromu deyil, xərçəng idi. Radicor bu ağrılı ölümə görə məsuliyyət daşıyırdı. Biersdən sonra radium üzərində araşdırmalar artıb və nəticədə 88 elementinin əsl siması üzə çıxıb. Radicor da tarixin tozlu səhifələrində bastırılıb. Bir daha istifadə olunmayacaq. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.